Dövlət Təhlükəsizlik Xidmətinin xüsusi təyinatlı dəstələri Biləcvar rayon icra hakimiyyətinin binasında xüsusi əməliyyat keçirib. Bakı poçt əməliyyatla bağlı bəzi məlumatlar əldə edib. Məlumatlara görə əməliyyat karantin rejimi ilə əlaqədar əhaliyə yönəlmiş dövlət dəstəyinin yardımların mənimsənilməsi ilə bağlı keçirilib. Bununla bağlı çoxsaylı əsaslı şikayətlər olub əməliyyat zamanı icra başçısı Mahir Quliyevlə yanaşı, birinci müavin, rayonun bələdiyyə sədri, mərkəzi xəstəxananın baş həkimi və başqa bir neçə nəfər saxlanılıb.